Bugün biz Qolqət kənd kitabxanasının işçiləri kitabxananın qarşısında böyük zəfərə həsr olunmuş tədbir təşkil etmişik. Dövlətimiz 44 günlük əks hücum əməliyyatlarını müvəffəqiyyətlə başa vurdu. Vətən müharibəsi bizim böyük zəfərimizlə bitdi. Zəfərimizə mənəvi məna verən isə 28 il işğal altında olan torpaqlarımızı, xüsusilə siyasi və strateji əhəmiyyət daşıyan Şuşa şəhərinin hərbi döyüşlərlə azad edilməsi oldu. Beləliklə, Azərbaycan son 2 əsrlik tarixdə ilk dəfədir ki, müharibədən ərazi itkisi ilə yox, ərazi bütövlüyünü bərpa edərək çıxır. Azərbaycan ordusunun əldə etdiyi tarixi zəfər dövlət və xalqın mənafiyi baxımından xüsusi əhəmiyyətə malikdir. Uzun illərdən bəri düşmən tapdağı altında qalmış torpaqlarımızın işğaldan azad edilməsi ilk növbədə Azərbaycan xalqının özünə inamını qaytardı. Xalqın öz liderinə, onun gücünə etibarını daha da möhkəmləndirdi. Bugün kitabxanamızın oxucuları olan uşaqların ifasında böyük zəfərə həsr edilmiş şeirlər səsləndiriləcək. Ürəyimsən, döynərsən sinəmdə, odlar yurdum, nəfəsimsən sən mənim, qürurumsan, damarımda qanımsan, Azərbaycan mənim ana vətənim. Qürurludur bu Qarabağ zəfəri, bu torpağın hər oğlu, hər nəfəri, qanımızla qazanmışıq zəfəri, bu zəfərin mübarəkdir ey vətən. Şuşamızda dağlar başı dumanlı, daha bir də kimsə olmaz cümanlı, qazi rəşadətli şəhid insanlı, bu zəfərin mübarəkdir ey vətən. Gülür torpaq, gülür dağ, gözəl diyar, gözəl çağ, azad oldu Qarabağ. Aldıq bu xoş xəbəri, Azərbaycan əskəri. Erməni çöktü təmiz, həm şərəfsiz, həm qəlib. Qalib gəldi sonda biz, sevindirdi bəşəri, Azərbaycan əskəri. İllərlə səbr edib, dözdü bu xalqım. Bilirdi bu həsrət, bir gün bitəcək. Qarabağ düşməndən azad edildi, Azərbaycan, zəfər günü mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi bu böyük səfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan, zəfər günü mübarək. Qanla tarix yazdı şanlı ordumuz. Zəfərlə tazlandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağım səslənəcək. Azərbaycan, zəfər günü mübarək. Dastan yazdı hər zabitin, əskərin, dağıtdı düşmənin, postun, səngərin. Qarşında diz çöktü mənfur düşmənin, hər zaman qarşında tir tirəsəcək. Azərbaycan, zəfər günün mübarək. Var xalqımın müzəffər sərkərdəsi, qılıncdan itidir onun kəlməsi. Bəs eyləyək bircə kəlmə deməsi, dəmir yumruq. Yenidən birləşəcək. Azərbaycan, zəfər günü mübarək. Bugün bizim bu tədbirimizdə, bizlə bir yerdə iştirak edən müharibə iştirakçılarımız, qazimiz Əliyev Rüfət və Yusif Sadə Cabir Yusifoğlu bizlə iştirak edir. Onlara öz təşəkkürümüzü bildiririk bugün bizim bu tədbirimizə qatıldıqlarına görə. Onlardan soruşmaq istəyirik bugün... Bizə məlumat versinlər keçdikləri döyüş yolu haqqında və uşaqlarımıza nə məsləhət görürlər? Bugün bizim cavanlarımıza, özlərindən sonra gələn cavanlarımıza nə məsləhət görürlər? Ürəyə sardan istəyir başlayın. Döyüş yolu haqqında məlumat verin. Qısa. Mən hansı bölgələrdə döyüşlərdə olmuşuz? Sentyabrın 21-dən necə oldu yaralandı? Sentyabrın 21-dən oruç sallarına çağırıldım və sentyabrın 27-ci müharibə başlayan zamandan Ağdara Skopçen istiqamətində döyüşlərə qatıldım. Oktyabr ayının 16-sı orada Ağdara istiqamətinə gedən döyüşlərdə yaralandım. Ondan sonra döyüş bölgəsini tərk elədim. Sonra hospitala falan getdim. Ondan sonra əməliyyatım dadım oldu. Gətirdilər Göyçaya. Göyçada bir müddət yatandan sonra təhsən qaytardılar mənə hərbi hissəyə. O sizi hərbi hissəyə vətən sevgisi qaytardı. Hər halda ki, yəqin ki, eləmi? Bəli.
Çünkü bizim gençlerimizde vətən sevgisi çok büyüktür, çok güclüdür. Sonra her bir şey kaydından sonra xidmətə uygun olmadığım için mən təxsil edilir ve yeniden kaydım mücayata. Bəli. Siz de məlumat verin. Hansı bölgelerde döyüşlerde olmuşsunuz? Hansı ayda katılmışsınız döyüşlere? Sentyabr 27'si. 27'sinden bəli. Hansı bölgelerde siz iştirak elədiniz? Cebrail, Zəngilan, Qubadlı. Qubadlı. Laçın qayasında, Qubadlı'nın Laçın qayasında, sərhəddə. Aprel'de de elə sizin qəhrəmanlığınızla da bu, bizim Qarabağ torpağımız alındı. Biz həmişə siz əskərlərlə, şəhidlərlə qürur duyuruq. Allah sizlərə can sağlığı versin. Şəhidlərin Allah yerini cənnətli eləsin, Allah rəhmət eləsin. Sizə də can sağlığı, qazimizə də Allah şəfa versin. Sizin bu oğlan uşaqların hamısına örnəksiniz. Onlar sizə baxıb, sizdən ruhlanıb, vətənə sevgiləri daha da artır. Sağ olun ki, bugünkü gündə gəldiniz, tədbirimizdə də iştirak elədiniz. Çox sağ olun. Siz sağ olun.